Selam hürmetli dinleyiciler. Bugün ben size öğreteceğim Net Framework 3.5 veyahut da 2'ni 3'ü necə zaps eləmək. Net Framework nədir? Biz Windows 10'u yazanda Windows 10'un içine onu daxil eləməyiblər. Çünkü ikinci pokoleniya belə deyək, üçüncü pokoleniyada Net Framework proqramını əlavə eləməyiblər. Biz sizinlə bir yerdə skaçat elədik. Orijinal saytdan, yəni axırıncı versiyasının Windows 10'un ustanovk elədik, obnovleniya bağladıq və açarın yüklədik. Açarın biz crack versiyasını yüklədik, yəni. Fərq yoxdur. Demək odur ki, yəni heç bir Windows 10'da hələlik bunları yerləşdirməyiblər. 4.5 vesaire yukarı yerleştirme. İndi isə gəlin biz neyini yap? Bunun çarəsini nədə tapaq? Belə bir aşıqqı gəlir. Hər hansı bir proqram açdıq da elədik də Pillagener Navaşım Computer Tribe Sürediş Komponenti Net Framework 3.5 Fukulu Çayet Net Framework 2 və 3. Deməli biz 3.5'i köçüdüb ustanov gəlməliyik ki 2 nə 3 də içində olsun. Belə bir yazı çıxır. Bu yazıda ustanov gelmemişten əvvəl heç nəyde, nə qədər eləsəz aşıqı verici. Birinci növbədə biz ne edelim? Bir dəqiqə bak. Vururam sağ düyməni bu Windows sesində və gedəm Pravlini Computer'a. Pravlini Computer'a. Bu iddə deyəsəm. Pravlini Computer'a. Birinci növbədə ora gedirik. İndi o açılınca mən isə bir şeydi. Köçürtmə net framework 3.5 yazırıq Google'da Stanoco platformu net framework 3.5 babıdır. Biz bunu burada aşağıda net framework 3.5'in fikir verin bu hissesi Microsoft saytına daxil oluq. Oradan skaçat eləyirik. Bir dəqiqə. Skaçat yazım. Skaçat. Aha, paket mamları ilə netfren donlar. Burada biz seçirik hansı dildə olacaq paket. Birinci variantı məsəl üçün. Rus dili, Türkçə, fərqi yox. Skaçat vururuq və skaçat 3.5 tipki verin. 3.5 abunəlini verin. Biz burada deməli nə təyə yazını skaçat və belənci də seçdik elə birincisi. Fərqi yoxdur. Belə bir fail köçürtəcək. Hani o. Burada bizdə dəqiqə. Belə bir fail götürəcək. Bunu üstünə vurub ustanovka da eləyə bilərsiniz. Amma eləncisi ustanovkada aşıbqa çıxacaq. Ona görə bizdə mən ne edəcəm? Slujbi Pillagini daxil oluq. Oradan slujbiyə giririk. İki dəfə vururuq. Slujbi da tapırıq birinci növbədə. Birinci növbədə. Yəni, sizə göstərdim, haradan skaçat eləyə bilərsiniz. İş birdən istəsəz. Abnavleniya göz burada bu kuruçinde. Abnavleniya ad kuruçuna da üstünü iki defa vurarak Abnavleniya biz avtomatikçiski koyuruq. Avtomatikçiski seçirik. Bir minit vurarak ve OK. Veyahut da avtomatikçiski seçip OK vurabilir. Sonra bakırıq ki Abnavleniya açıqdır yoxsa bağlıdır. Bunu elədik biz. Artıq Abnavleniya yani fərq yok. Fikir ve ad kuruçunu seçtim. Avtomatik çizgi koydum. OK. Getdi. Sonra ne inirim? Sağ düğmeyi vururam. Puskda programı komponenti daxil olan. Programı komponenti burada kuruçunu neye ad kuruçunu komponenti daxil olan. Həmişə istedim ki sizin gerekin modeme koşulu olsun veya da Wi-Fi koşulu olsun. Sizin bu notebook'unuzdur, damaşı kompüterdür və ya yaxud da nədirsə bunu ustanov geləyəndə.
İndi isə biz burada fikir verin, məndə işarə qalıb. Bunun görürsünüz boş yerlər var belənsə. O bura boş idi. Burada üstünə vururuq. Belə bir yazı çıxır. Avtomatik bizdə yəni Skaçivaniya nevxativ dali vırıq və gedir Skaçivaniya nevxativ fayla fikir verir. Belə bir yazı çıxır. Hanı bu. Ondan sonra gözdür mənyan vaxt Skaçat gedir. Həmin bu şəkildəki kimi gözdür burada yavaş yavaş dolur. Ola bilər bu yoxa çıxar, sonra əmələ gələr. Əmələ gələndə baxır ki, bu məsələn buradadır. Sonra nə vaxtsa yoxa çıxıb əmələ gələndə burada. Yəni o deməkdir ki, internetin köçüdür. Bu da sizin sürətinizdən asılı. Köçüdən sonra dali ustanovku və s. özü deyəcək ki, ustanovk olundu. Buradan ustanovk olundan sonra burada belə bir kvadrat işarəsi qalır. Yoxlamaq cavabını geri görüb kvadrat var, deməli ustanovk olunub, əladır. İndi isə gəlin biz nə deyə ondan sonra ustanovk edəndən sonra abratını təzədən daxil olub, həmin girdim bu službi yerinə. İki dəfə vururam, burası avtomatı qoyuram, atkuluçit, astanavit burada seçirik. Okey, yəni təzədən ola bilsin ki, alınmadı. Təzdən vururam. Baxıram ki, sönükdür suya yox. Yəni atkuluçun ya yox ki, o ki avtomatik qalıb belə. Təzdən seçirəm atkuluçuna. Okey vururam və gözləyirəm geçsin zakruska və s. Heç nə eləmir. Biz Net Framework 3.5-i necə ustanovka eləməyi öyrəndik. Nəyə görə abnormaliyyə dedim? Açaq, ustanovka eləyə, sonra bağlayaq. Çünki abnormaliyyə bağlı olanda biz ustanovkanı internetdən köçürsək belə internetdən original saytdan fərq yoxdur. O da original saytdan eləyir. Həmin o kvadrat işarəsi qoyduğu qaba. İnternetdən köçürsək belə bu bizim ustanovka momentində aşıbqa verəcək. Ona görə də fərq yoxdur. Siz paketi köçürdün. Ondan sonra abunəliyinə bağlayın, daxil olun proqrama, proqramdan həmin bu köçürdüyümüz fayla daxil olun, üstünə iki dəfə vurun, belənçi də ustanovk edin. Əgər aşıbqa versə, qayıdı belənçi geriyə su kvadrat yolundan, yəni. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun, kanalımıza yazılın, yaddan çıxmasın videonu sosial şəbəkələrdə bölüşmə. Qoy insanlar çoxsu öyrənsin, yoxsa insanlar bilmir Net Framework 3.5-in nədir yazısını. Çox aşıbqalar verir, onu görə də zəhlələrə gedir Windows onunla. Amma bunun asan üsulunu biləndən sonra insan rahat olur, sərbəst işləyir və zəbs edir. Diqqətinizə görə çox sağ olun, gələn videolara qədər. Hələlik.